Evimdən nələr nələr çıxdı, gözlərinizə inanmayacaqsınız. Videonu sona qədər izləyin. Bilirsiniz ki, bir müddətdir səhhətim yaxşı deyildi və evi dərindən heç cürə təmizləyə bilmirdim. Buna görə də İdeal Klinik komandasını çağırdım və nəticə sözün əsl mənasında möhtəşəm oldu. Gəldilər, hər yeri A-dan Z-yə təmizlədilər. Mətbəx, vanna otağı, pəncərələr, mebellər. Prosesi də nəticədə videoda özünüz görürsünüz. Ev sanki yenidən təhvil almış kimi parıldayır. İnanın ki, ev təmizləndikcə elə bilirdim ki, evdə olan bütün neqativ enerjilərdən də, bütün pisliklərdən də qurtuluram. Qızlar, mən demək olar ki, çox şirkətlərlə işləmişəm, evimə bir çox xadimələr gəlib, amma inanın bunlar qədər heç kim evimi belə dərindən təmizləməyib. Əgər evimizə təmizlikçi çağırırıqsa, biz ona deməməliyik ki, bunu elə, onu elə, o özü işini bilməlidir. Və bu xanımlara inanın ki, heç nə özüm demədim. Hər bir şeyi detalına qədər, balaca xırda bir yerə qədər hər şeyi təmizlədilər. İdeal Klinikin həm də saatlıq xidmətləri var. 4 saat 38 manat, 6 saat 44 manat, 8 saat 58 manat və bu qiymətlər sadəcə bir işçiyə aiddir. Şəxsən mən bu şirkətdən çox razı qaldım və inanın ki, evim daha rahat nəfəs aldım. Özünüzü yormayın, təmizliyi peşəkarlara həvalə eləyin. Əlaqə üçün İdeal Klinikə müraciət edə bilərsiniz. Əlaqə nömrələrini də videonun aşağısında şərh bölməsində qeyd edəcəm. Ümid edirəm bəyəndiniz. Bəyəndinizsə şərhlərdə fikirlərinizi yazmağı unutmayın. Hələlik.